Bu il dünyanın cengini alan koronavirusun əsasən aqrar sahəyə zərər verəcəyi proqnozlaşdırılırdı. Lakin Kənd Təsərrüfatı Nazirliyinin prosesə vaxtında müdaxilə etməsi riskləri minimuma indirdi. Nəticələr göstərir ki, pandemiya şəraitində məhsuldarlıq əvvəlki illərlə müqayisədə xeyli artıb, xüsusilə də pambıqçılıq sahəsində. Son məlumata görə pambıq yığımı başa çatıb və 330568 ton məhsul əldə edilib. Göstəricilərimiz ötən il göstəricisindən 3,6 sentner çoxdur. Ümumilikdə orta məhsuldarlıq göstəricisinə görə bu il əldə olunan nəticə Azərbaycan pambıqçılıq tarixinin ən yüksək nəticələrindən biridir. Fermerlər daha çox məhsul əldə etmək üçün çalışırlar. Çünki nə qədər çox məhsul istehsal eləsələr, təhvil versələr, bir o qədər artıq subsidiya alırlar. Və bu il Azərbaycanda 100 min hektara yaxın sahədə pambıq əkini aparılıbdır. Və ən maraqlı nəticə ondan ibarətdir ki, bu il ən yüksək orta məhsullarlıq göstəriciləri əvvəlki illərdə belə də ilk sıralarda olmayan Salyan, Neftçala və Tərtər rayonlarında qeydə alınıb. Salyan rayonunda hazırda bugünə olan orta məhsullarlıq göstəricisi 40,49 sentnerdir. Və kifayət qədər, Azərbaycan üçün kifayət qədər çox yüksək göstəricidir. Xüsusilə Salyan rayonu üçün çox yüksək göstəricidir. İkinci yerdə Neftçala rayonu gedir, 38,54 sentner. Və ən nəhayət, üçüncü yerdə pambıq yığımına, müharibə şəraitinə əlaqədar ən gec başlayıb, hazırda yığım prosesini davam etdirən Tərtər rayonunda artıq orta məhsuldarlıq 37,38 sentnerə çatıbdır. Nazirlik rəsmisi onu da bildirdi ki, hərbi əməliyyatlar pambıq yığımının ən qızğın dövrünə təsadüf etsə də, erməni birləşmələrinin mütəmadi atəşə tutduğu pambıqçılıq rayonlarında da xeyli məhsul yığılıb. Çox sevindirici haldır ki, çox gec başlasalar da məhsulu tam yığmağa nail olmuşuq və həm Ağdam, həm Tərtər rayonlarında orta məhsuldarlıq çox yüksəkdir. Artıq Ağdam rayonunda orta məhsuldarlıq 33 sentnerə çatır ki, belə deyək ki, əvvəlki illərdən qat-qat yüksəkdir. Yəni bizim insanlarımız atəş altında olsa belə məhsul becərib, əkif becərib yığmağı bacarıblar, çox müsbət aldır. Və Tərtər rayonunda bugünə hələ yığım davam edir. Bugünə olan məhsuldarlıq artıq 37,38 sentner təşkil edir və biz bu rəqəmin daha da artacağını gözləyirik. Digər kənd təsərrüfatı məhsulları, çəltik, tütün yarpağı və şəkər çuğunduru yığımı isə başa çatmaq üzrədir. Ötən il çəltik üzrə orta məhsullarıq 29,9 sentner idi. Bu il artıq bu rəqəm 34,5 sentnerə çatıb. Faktiki olaraq ötən ilə müqayisədə çəltikçilikdə orta məhsullarıq 4,16 sentner artıbdır. Ölkə üzrə 9,930 ton çəltik istehsal olunubdur ki, bu da ötən illərin ən yaxşı göstəricilərindən biridir. Tütün yarpağı yığımı davam edir. Ötən illə bu ilki müqayisədə tütün əkilən sahələrin həcmində elə bir ciddi bir fərq yoxdur. Bu il ən çox tütün əkini Şəki, Oğuz və Qax rayonlarında aparılır. Faktiki olaraq ölkə üzrə tütün sahələrinin yarısı, hətta yarıdan bir qədər artığı bu üç rayonun payına düşür. Və şəkər çuğundurunla bağlı çox yüksək nəticələrimiz var. Faktiki olaraq ötən il mövsümün yekununda 237 min ton şəkər çuğunduru istehsal olunmuşdu. Və bu ildə, bugünə olan operativ məlumata görə təxminən həmin rəqəm əldə olunub. Vüqar Hüseynovun sözlərinə görə məhsuldarlıqda yüksək nəticənin əldə olunması həm də fermerlərin təlimlərə cəlb edilməsində və müasir texnologiyalardan istifadədə özünü göstərdi.